Bakı kənd və qəsəbələr arasında ikinci mini futbol turniri başa çatıb. Yarışın həll edici oyunları Bakı Tennis Akademiyasında reallaşıb. Final görüşündən öncə turnirdə iştirak edən komandaların paradı keçirilib, daha sonra dövlət himni səsləndirilib. Bədii hissənin ardınca meydana finalçılar, günəşli və aşağı güzdək komandaları çıxıblar. Rəqib qapısından 7 cavabsız top keçirən birincilər baş mükafata yələniblər. Günəşli 7, aşağı güzdək 0. Gərgin oyun keçdi, yaxşı oyun keçdi. Qələbə qazandıq 7-0. Rəqib komandaya təşəkkür edirik yaxşı oyuna görə. Mən uşaqlarımı təbrik edirəm, komandamızı təbrik edirəm. İnşallah ki, uğurlarımız davamlı olar, bol olar inşallah. Üçüncü yer uğrunda görüşdə isə Biləcəri və Mərdəkan komandaları üz-üzə gəliblər. Qarşılaşmanın əsas vaxtı 4-4 hesabı ilə bitib. Qalibin adına penaltilər seriyasında aydınlıq gəlib. Burada daha dəqiq olan Mərdəkanlılar turniri 3-cü pillədə bitiriblər. 3-1. Yekunda qalib komandalar mükafatlandırılıb. Onlara mükafatları Gənclər və İdman Naziri Fərid Qayıbov, müavini Mariana Vasilyeva, Nazirliyin nümayəndəsi Fikrət Hüseynov, AFFA-nın baş katibi Sərxan Hacıyev, İdman səfiri İlqar Qurbanov, Azərbaycan Tennis Federasiyasının vitse-prezidenti Mehman Qocayev və Bakı Abadlıq Mərkəzinin rəsmisi Vüqar Müftizadə təqdim ediblər. Təbii ki, bu uşaq futbolunun inkişafı üçün böyük bir addımdır. Bilirsiniz ki, bundan savayı biz artıq ötən il 2-15 yaşlı uşaqlar arasında 2 beynəlxalq turnir də keçirmişdik və düşünürük ki, belə turnirlər nə qədər çox olsa, bir o qədər də çox bizim uşaqlarımız inkişaf edər və gələcəkdə milli komandaya düşünürəm ki, bu uşaqlardan milli komandanın izləri olacaqlar. Bakının 32 kənd və qəsəbəsindən bütün istedadlı futbol sahəsində istedadı olan uşaqlar bu yarışa qatıldılar. 384 uşaq, yəni bugün sevinəcək və mən əminəm ki, Bakı kəndlərindən başlanan bu hərəkat bütün yəni Azərbaycana yayılacaq və əsl futbol ulduzları, ən parlaq futbol ulduzları məhz Bakı kəndlərinin məktəblərində, indiyə qədər məşq zallarında, aks zallarında və məhəllələrdə futbol oynayan uşaqlar arasından yetişəcək. Bakının kənd və qəsəbələr arasında keçirilən ikinci mini futbol yarışının ən yaxşı oyunçusu Heydər Mustafayev. Bombardiri Emil Rəsulov, ən yaxşı qapıçısı isə Tahir Məmmədov seçiliblər.